Xaxmazda sərtləşdirilmiş karantin rejiminin ilk günündə toy mərasimi etmək istəyən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupunda verilən məlumata görə, iyul ayının 5-də Xaxmaz rayon polis şöbəsindən və yalama polis bölməsindən rayonun yalama kəndi ərazisində yerləşən evlərin birində toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Dərhal rayon polis şöbəsinin və polis bölməsinin əməkdaşları adı çəkilən ünvanə gələrək toy mərasimini dayandırıblar. Əşahid verdi Rüstəmov və digər qonaqlar saxlanılaraq polis bölməsinə gətirildilər. Bölmədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub.